Deməli, elips alətini götürürük, mouse'un sol düyməsini bir daha vururuq. 50 pikselin 50 pikselə bir dairə çəkirik. Deməli, biz istifadəçi belə deyək də ikonunu düzəldəcəyik. Alt düyməsi və mouse'un təkərinə yaxınlaşdırıram bir qədər ekranı. Və daha sonra burada Rounded Rectangle Tool aləti var. İndi sizdə burada görsənməyəcək bu. Bunu necə eləyəcəksiniz? Yəni normalda sizdə ancaq bu 5 olacaq da. Line segment tool axırıncıdır da, bu 5 olacaq. Bunları necə əlavə eləmək olar? Gəlirsiniz bu 3 nöqtəyə vurursunuz. İndi məndə bu passivdir çünki əlavə olunub. Bunun üzərində mouse'un sol düyməsini basıb saxlayırsınız bu hissədə. Gətirirsiniz bunun üzərinə elə bir çəkirsiniz də. Və tutaq ki, mən bunu basıb saxlayıram. Bunun üzərinə gətirəndə görürsünüz göy rəngdə orada kənarda konturda bir şey yaranır da, kontur yaranır kənarlarda. Yəni bu göy rəngdə olan o şeyi görəndən sonra buraxacaqsınız da. İndi təbii ki, mən bunu eləmirəm, bu burada qalsın. Yəni əlavə alətlər bu alət panelinə yerləşdirmək üçün də. Burada Rounded Rectangle Tool var. Bunun üzərində mouse sol düyməsini bir də vurandan sonra işçi sahədə də vururuq. Bu ölçü, elə bu ölçüdə yazarsınız. Sizdə aslında bu fərqli ölçülər olacaq. 70 piksel eni, 80 hündürlüyü, 25-dəki ikinci radiuslardır. Yəni kənarları 25 piksel olsun. Yəni bu bizə kənarları dairəvi olan düzbucağı çəkəcək. Və daha sonra Selection Tool aləti aktiv olduğu vəziyyətdə bunun orta hissəsindən gətirirəm. Bu dairənin aşağısına yerləşdirirəm. Biraz arada məsafə olsun. Həm də qeyd edeyim ki, bu hər iki obyektin, yəni içi ağ olsun, kənarları qara rəngdə, yəni stroke olsun, konturları olsun da yəni. Daha sonra yenə elips alətini seçirəm burada. Mouse'un göstəricisini gətirirəm bunun üzərinə, yəni istəyirəm bunun mərkəzindən yeni bir dairə çəkim. Ona görə mouse'un göstəricisini bura gətirirəm. Klaviaturadan alt düyməsini basıb saxlayıb, daha sonra mouse'un sol düyməsini bir daha vururam və 185 pikselin 180 pikselə bir yekə bir dairə çəkirəm, amma bu dairənin yəni iç rəngini yox eləyirəm ki, yəni aşağıdakılar görsənsin. Və daha sonra bu obyekt zaten seçilidir, yəni böyük dairə seçilidir və klaviaturadan shift düyməsini təbii ki, bu Selection Tool aləti aktiv olduğu halda shift düyməsini basıb saxlayıb aşağıdakı bu düzbucağını seçirəm, hansı ki, kənarları dairəvidir. Yəni bu dairəni seçmirəm də, ancaq böyük dairə ilə bunu və daha sonra burada Shape Builder Tool aləti var, hansı ki, bundan yeni obyekt formalaşdırma mümkündür. Alt düyməsini basıb saxlayıb, burada mouse'un sol düyməsini bir daha vururam və dairənin də üstündə alt düyməsi və mouse'un sol düyməsini bir daha vururam və görürsünüz, bu istifadəçi ikonunun bədən formasını aldıq və daha sonra bunu etdikdən sonra deməli baxın, fikir verirsiniz, bu hissələr ayrı-ayrıdır. Ona görə bu ikisini seçib merge edirik, yəni birləşdiririk, amma fikir verirsiniz, birləşdirəndə bu belə oldu. Düzdür, bunu əslinə qalsa Direct Selection Tool alətini seçib, burada mouse sol düyməsini basıb saxlayıb, daha sonra burada məsələn də bu düzəlişi vermək olar, lakin burada bir məsələ var da, bu içəriyə olacaq da, çölə olmayacaq. Gəlin elə bunu bu vəziyyətdə saxlayaq, merge eləməyək. Ən yaxşısı bunu ikisini seçib qruplaşdıraq, obyektə girək, qrup əmrini sıxaq. Qrup əmrini sıxandan sonra burada fill hissəsini ağ eləyək, yəni içərisi ağ olsun, kənarları qara və daha sonra bu ikisini də seçib, bu ikisini də qruplaşdıraq. Qrup əmrini vururam və daha sonra bunu seçirəm. Deməli, alt düyməsini basıb saxlayıram ki, yəni alt düyməsi ilə mouse sol düyməsini basıb saxlayıram ki, kopyası alınsın. Bax, bunun düz orta hissəsinə gətirirəm, yəni orta hissəsini bunun kənar hissəsinə gətirirəm və shift düyməsini də basıb saxlayıb bunu bir qədər bir dəqiqə alt düyməsini, yəni alt düyməsini kopyalamışıq. Biraz bunu qaldıraq, yəni belə saxlayaq, yəni biz bunu bir dəqiqə alt düyməsini mən tez buraxdım. Deməli seçirəm, alt düyməsini basıb saxlayıram
Bax, bunu orta hissəsinə gətirirəm və buraxıram və shift alt düyməsini buraxıram. Shift düyməsi ilə bunu qaldırıram biraz yuxarı. Hətta seçirəm biraz da yuxarı. Shift yəni simmetriya üçündə. Bunu hətta gətirirəm, baxın. Görürsünüz, bunun aşağı hissəsini elə bil digərinin aşağı, yəni sol aşağı hissəsinə gətirib birləşdirirəm. Bunu hətta biraz da çəkirəm qırağa. Yəni hətta elə edirəm ki, yəni mouse'un sol düyməsi və shift düyməsi yeniləm də. Bunu, yəni elə formada aparmağa çalışıram ki, belə deyək, mouse'un sol düyməsi və shift. Yəni bu baş hissələr, hər iki baş hissə yəni bir-birinə dəysin də, belə deyək. Və bunu da seçirəm, yenə alt və shift düymələri ikisini eyni anda basıram. Və çəkirəm, bax burada da elə eləməyə çalışıram ki, yəni bu baş hissələr bir-birinə dəysin. Daha sonra bu ikisini seçirəm. Hər ehtimala qarşı burada vertikal orta edirəm ki, birdən misal üçün bu biraz yuxarı olsaydı məsələn. İndi düzdür, burada elə bir problem yoxdur. Məsələn, ola bilər siz obyektləri seçəndə bu biraz yuxarı olanda bu vertikalla eyniləşdirə bilərsiniz də, yəni bunların təpə nöqtələrini. Daha sonra bu üçünü seçirəm. Baxın, burada bir məsələ var da, fikir verirsiniz. Məsələn, bu yaxındır da bura. Daha elə bil, yəni bu dairəni daha çox kəsib. Amma burada elə deyil də, burada demək olar ki, toxunum. Mən istəyirəm bu 3 dənə obyekt arasındakı məsafəni eyniləşdirim. Yəni, bax, belə deyim, qıraqda bax, belə bir məsələ deyim. Bax, tutaq ki, burada bir dairə var. Alt shift. Məsələn, bunlar ikisi bir-birinə yaxındır, amma üçüncü daha aralıdır da. Məsələn, bunlar arasındakı məsafəni eyni eləmək istəyirəm. Tutaq ki, mən bu üçünü də seçirəm. Burada deməli, bu hissədə, align bölməsində distribute nədir? Yəni, bərabər paylaşdırmaq. Horizontal. Niyə horizontal? Çünki bunlar üfüqi formadır da. Bu üfüqidir. Məsələn, yuxarıdan aşağı olsaydı şaqulid. Onda məsələn bu hissədən eləyəcəkdik də, vertikal. Bu horizontal lazımdır. Üfüqi formada bərabərləşdirin. Görürsünüz, buyursunuz, bunlar bərabərləşir. Aydındır. İndi həmin bu temanı bu üçünün arasında eləmək istəyirəm də. Çünki bundan bu daha çox yaxındır, amma bunlar biraz aralıdır. Bunları elə bil bərabərləşdirmək istəyirəm. Geyirəm align-da yenə horizontal distribute edirəm. Fikir verirsiniz, bilmirəm, fərqi hiss elədiniz yoxsa yox. Mən bir balaca əməliyyata dala verirəm. Ekranı yaxınlaşdırıram. Baxın, icra eləyəndə diqqətlə baxın bu ekrana. Burada biraz tərpəniş hiss olunacaq. Buranda görürsünüz, bu elə bil bunların düz ortasına keçdi və nəticədə həm bu iki dairə arasında, həm də bu iki dairə arasındakı məsafə eyniləşdi və daha sonra Ctrl-0 basıram. Ümumi planda da baxıram. Burada bir məsələ də var. Məsələn, bu altda qalan var ya, bunu qabağa gətirmək istəyirəm. Obyektə giyirəm və buradan Arrange bölməsində Bring to Front var. Bunu basıram ki, yəni bunlardan öndə olsun. Və bunların üçünü də seçirəm. Deməli, burada bir məsələ var. Bunların iç rəngi burada görsənmir. Gəlin bunların iç rəngini ağ eləyək. Konturları zaten qaradır. İndi ben bunları yerini dəyişmək istəyirəm. Məsələn, seçirəm. Bax, bu oxa basanda bunların yeri dəyişir. Yəni, içi qara, konturları ağ olur. Gəlin konturlarına ölçü verək. Məsələn, 3 punkt verək. 3 punkt etdikdən sonra bu üçünü də seçək. Qrup eləyək. Və bundan sonra Ctrl-0 basıram. Daha doğrusu Ctrl-13 açıb bastım. Ctrl-0 basıram. Və ümumi planda bu yaxşı görsən. Bunu biraz seçək, böyüdək. Ümumi olaraq. Burada Rotate alətinin içərisində girirəm. Burada Scale aləti var. Scale alətinin üzərinə olan sol düyməsi 2 dəfə vururam və bunu 500%, yəni 5 dəfə böyüdürəm və belə daha maraqlı görsəndir və bunu seçirəm. Biraz stroke ölçüləri balaca oldu. Gəlin bunu biraz çünki böyütmüşük. 10 eləyək. Məsələn, 10 eləyəndə hətta burada Align to Stroke eləyək. Bunlara heç əl vurmayaq, qalsın belə, çox da. Məsələn, burada Align to Stroke to Inside eləyəndə, məsələn, xət elə bil bunun iç tərəfində olur. Çox da önəmli deyil bunların tətbiq edilməsi. Amma dairələrdə dəyişiklik olur, elə qalsın belə. Zaten arxa plan ağ rəngdir, yəni çox da o görüntüdə bir fərq eləməyəcək. Heç bir şey, bunu da belə deyək, bunu da mərkəzləşdirək.
mərkəzdə olsun və belə bir ikon əldə elədik. Sonra bunu fayldan save eləyərsiniz. Daha sonra şəkil kimi də eksport eləyərsiniz.